Millət vəkili Fazil Mustafaya qarşı törədilən sui-qəstlə bağlı 6 nəfər saxlanılıb. Cinayət işi üzrə 6 nəfərin saxlanıldığı və digər şəxslərlə bağlı araşdırmaların aparıldığı məlum olub. Sui-qəst cəhdinin təşkilatçı və iştirakçılarından 3 nəfərin adı məlum olub. Bununla bağlı Telegram kanallarında foto paylaşılıb. Qeyd edilib ki, sui-qəstin təşkilatçısı Azər Kamranoğlu Sərcanovdur. O 1976-cı ildə Səlyan rayonunda anadan olub. 2010-2019-cu illərdə 11 dəfə İrana səfər edib. Onun köməkçisi Elşad Tofiqoğlu Əskərovdur. 1983-cü ildə Bakıda anadan olan Elşad Əskərov 2013-2018-ci illərdə 9 dəfə İranda olub. Millət vəkilinə atəş açan isə Səbuhi Vəliyyətdin oğlu Şirinovdur. 1986-cı il təvəllüdlü Səbuhi Şirinov 2017-2022-ci illərdə 15 dəfə İranda səfərdə olub. Qeyd edək ki, dünən verilən rəsmi açıqlamaya görə Daxili İşlər Nazirliyi, Dövlət Təhlükəsizliyi Xidməti və Baş Prokurorluğun birgə keçirdiyi əməliyyat axtarış, əməliyyat istintaq tədbirlərinin çərçivəsində 4 nəfər müəyyən olunaraq saxlanılıb. Hazırda onlar Dövlət Təhlükəsizlik Xidmətində dindirilir.